fikir var. Yaxşı ifaçı olmağa iki ömür lazımdır. Birincisi təhsil üçün, ikincisi isə ifa etmək üçün. Bunu müsahibələrinin birində qonağım söyləmişdi. Həm söhbətim, opera müğənnisi, pedagog professor, Respublikanın xalq artisti Xuraman Qasımovadır. Xoş gördük sizi. Necəsiniz? Yaxşıyam. Xuraman xanım, mən söylədiyim fikri müsahibələrin birində siz söyləmişsiniz. İfaçının, müğənninin iki ömrü var, belə deyək. Birinci təhsil almaq üçün, ikincisi isə ifa etməyə həsr olunur. O zaman ikinci ömrünüzü nə vaxt yaşamağa başladınız? Bəzən təhsilsiz də çıxırlar səhnəyə. Amma biz cəsarət etməzdik belə bir şey. Bugünkü gənclərin o zaman məqsədi nədir? Özlərini tanıtmaq istəyirlər yəqin ki. Niyə hər kəsdə tanınmaq sevdası var, məşhur olmaq sevdası var? Nə verir məşhurluq insana? Bilirsiniz, əgər mən sizin suallarınıza cavab versəm, məni top tüfəngi aldım. Əslində, Xuraman xanım, baxın, siz deməyin, bir başqası deməsin. Bunları kimsə deməlidir də. İfaçılarımız haqqında heç bir biliyi olmayan gəncləri çağırıb, onlardan söz açırlar. Sən haradan bilirsən, Niyazi nəyi sevib, səni sevirəm. Sən o səni sevirəm sözünü və yaxud nifrət edirəm. Elə deməlisən ki, oradan da nifrət də olsun, sevgi də olsun. Bəzən heç susmaq lazımdır, elə gözlər özü deyəcək hamısını. Bəli, bəli. Bəziləri deyə bilər ki, gör neçə ildə oturub bir yerdə, başqası yoxdur mu? Bəli, başqası yoxdur. Mən ilk öncə təşəkkür edirəm ki, məni bu verilişə dəvət etmişsiniz. Biz sizə təşəkkür edirik ki, gəldiniz bizim verilişə. Sağ olun. Və bir qədər aydınlıq gətirmək istəyirəm. Bu mənim fikrim deyil. Siz başladınız verilişi gözəl sözlərlə. Bu sözlər, bu fikir dünya səviyyəsində olan bir müğənni, tenor Caruso aiddir. İndi mən nə qədər buna nail olmuşam bilmirəm, amma mən təhsilə, mən də mənim böyük bacım Fidan xanım da çox diqqətlə yanaşmışıq. İndi bəzən mübahisə etmək istəmir, amma bəzən təhsilsiz də çıxırlar səhnəyə. Bəli, danışacaq, onlar da danışacaq. Amma biz cəsarət etməzdik belə bir şey. Bilik bu ən üstündür, mənim üçün ən üstündür hər sahədə. Birincisi, sən özünü güvənli hiss edirsən, heç bir şeydən çəkinmirsən, istərsən danışma. Məsuliyyətdə olursan. Məsuliyyəti bilirsən, bəli, hiss edirsən hər halda. Nə zaman demək lazımdır, nə zaman susmaq lazımdır. Onlar hamısı həmi tərbiyədən, həmi bilikdən iləri gəlir məncə. Sizin müsahibələri dinləyəndə bir fikrə gəldim. Bəlkə də yanılıram, amma hər halda bu gəldiyim qənaətdir ki, siz bugün bəlkə də tələbələrinizdən tam razı deyilsiniz. Düşünürəm ki, onların səhnəyə tələsdiklərini vurğuluyorsunuz, tanınmaq istədiklərini vurğuluyorsunuz tez bir zamanda. Bax, bu nədən irəli gəlir? Niyə hər kəsdə tanınmaq sevdası var, məşhur olmaq sevdası var? Nə verir məşhurluq insana? Və əgər sizin dediyiniz kimi təhsil önəmlidirsə, birinci ömrü keçməmişsənsə, ikinci ömrdə nə qazanacaqlar ki? O baxır, bilirsiniz, insanın qarşısında qoyulan məqsədə. Yəni, sənin məqsədin nədir? Valideynlərimə, ilk öncə anama minnətdaram ki, məni doğru istiqamətləndirdi. Çünki sənətimi sevərək mən onu dərindən öyrənmək başladım. Gənclərə də hər zaman deyirəm, bu heç də asan bir məslək deyil. Heç də asan deyil. Mən çıxdım, mən istəyirəm, mən oxuyum, mən... Kim bilir siz haraları fəth etmək istəyirsiniz? Məsələn, mən başlayanda düşünmürdüm ki, mən fəth edəcəm və əvəzində qazandığımız naliyyətlər, qazandığımız uğurlar
bizə nə qazandıracaq, nə verəcək yani. İlk bax, sizin bir fikriniz var, üzr istəyirəm, sözünüzü kəsirəm. Deyirsiniz ki, mənim bacımla məqsədim Azərbaycanı tanıtmaq idi, Azərbaycanın mədəniyyətini tanıtmaq idi. Yaxşı, bugünkü gənclərin o zaman məqsədi nədir? Çox sağ olun. Deyə bilmərəm. Onlar daha çox özlərini tanıtmaq istəyirlər yəqin ki. İndi yenə də baxır kim? Mən deyə bilmərəm hamısı. Yenə deyə bilmərəm. Bəzən özlərini tanıtmaq bizim mədəniyyətimizin səviyyəsini aşağı salmaq Deyilmi? Ola bilər, ola bilər. Öncələr siz də gənc idiniz, televiziyada çalışırdınız. Mən xatırlayıram gözəl simanızı. Bəli, gənc yaşlarından. Biz də tez-tez verilişlərə dəvət olunurduq. Verilişlərə dəvət alınanda deyirdilər, yeni illə mi bağlıdır veriliş və yaxud Noruz bayramı ilda nə ilə əlaqədərdir? Nə barədə danışacaqlar, nə barədə söhbət gedəcək? Və ona doğru biz Fidan xanımla fikirləşirdik ki, bəli, ciddi bir söhbət olacaq, qeyimimizə fikir verərdik ilk öncə. Hər şeyi nəzərə alardıq. Ümumiyyətlə, səhnəyə çıxanda biz hər zaman düşünürdük ki, ilk öncə hansı familiyanın təmsilçiləriyik, hansı xalqın təmsilçiləriyik, hansı sənətin təmsilçiləriyik, bu da çox önəmlidir. Çünki hər millətin, hər xalqın öz mentaliteti var. Və əgər sən bu doğrudan da genetik olaraq sənə bir vergi keçibsə, hər şey 100 dəfə ölçüb biçmə lazım ki, Siz tək özünüzə məxsus deyilsiniz. Artıq yox. Bəli, siz Artıq xalqa yox. Məxsussuz. Mənim ixtiyarım, ixtiyarınız yoxdur. Mənim ixtiyarım belə yoxdur. Bax, özür istəyirəm, mən deyirəm o sözü. Əsl sənətkarın yeri səhnədir. Amma indi belə qəribə insanları görürsən səhnədə ki... Səhnədə demişkən, deyirsiniz ki, ifaçıların yeri səhnədir. Bugün. Elə opera müğənnilərini bir kənara qoyuram, elə istradanı götürək, ümumiyyətlə tanıdığımız müğənniləri götürək. Səhnə varmı? Səhnə artıq, belə deyək, restoranlarda, toyxanalarda deyilmi? Nə səhnədən söhbət gedə bilər ki, harada nə göstərirlər ki, nə oxuyurlar ki? Kimlər bugün səhnədədir, o dediyimiz səhnədə? Bilirsiniz, əgər mən sizin suallarınızı indi... Cavablandırsam, necə deyərlər, suallarınıza cavab versəm, məni top tüfəng aldım. Əslində, Xuraman xanım, baxın, siz deməyin, bir başqası deməsin, bunları kimsə deməlidir də, bir siz necədir, gəlirlər məclislərə, pəh-pəhlə qarşılayırlar onları. Və düşünürlər ki, məndən yoxdur artıq. Aparıcılardan, siz baxın son zamanlar, görün aparıcılar özlərinə nə kimi hərəkətlərə yol verirlər, necə şeylər, kimi tərifləyirlər, kimi söylürlər, yəni aparıcılara baxın ilk növbədə. Yadınızdadır qabaq, televiziya şirkətləri az idi, bu sayıda deyildi. Amma kimlər idi? Böyük bir məktəb keçmişdilər onlar. Hər dəvət edəni çağıranda bilirdilər kimlə söhbət eləyəcəklər, nə barədə danışacaqlar. Mən məsələn, indi bəlkə nadir hallarda biz verilişlərdə çıxış edirik. Çünki bilmək istəyirəm kim olacaq qarşımda, kim verilişi aparacaq, həm söhbətim olacaq, ondan sonra studiyada kim olacaq və mənim buna haqqım var artıq. Bəli. Soruşam, yəni. Çünki elə səviyyəsiz insanları, elə bağışlayın məni, yalan danışan, doğru danışmayan, sizə doğru bilgi verməyən, tamaşaçılarımızı doğru fikirlərini, gerçəkləri doğru çatdırmayan, belə tariximizi dəyişən, musiqi tariximizi dəyişən, ifaçılarımız haqqında heç bir biliyi olmayan gəncləri çağırıb onlardan söz açırlar. Sən harada bilirsən, Niyazi nəyi sevib, necə hərəkətlər eləyib, niyə onu sərt insan kimi tanıyırlar, çox belə qəddar insan kimi tanıyırlar. Mən onu belə tanımıram. O, heç də belə deyildi. Tofiq Quliyev, belə oturmuşuq, belə danışmışıq. Ay, bəlam, siz axı orada yox uydunuz. Siz onlarla söhbət eləyə bilmirdiniz. Niyə belə şeylər danışırsınız? Bugün sanki necə tanınıram, necə məni tanıyırlar
sualı heç kimi narahat etmir. Yəni, bu qədər önəmsizdirmi? Bir insan haqqında söylənilən fikirlər, deyilən şərhlər bu qədər mi önəmsizdir? Yəni, həm qiyimlərini, həm davranışlarını, həm oxumaqlarını bu qədər tənqid edirlər və yenə də öz bildiklərindədir. Biliksizlikdən irəli gəlir. Bütün hallarda savadsızlıq. Savadsızlıqdan, mədəniyyətsizlikdən, yəni onun daxili aləmi zəngin deyil. Heç. Boşdur, zəngin deyil. Çünki bunlar hamısı mədəniyyətdir. Geyim, yemək, oturmaq, gəzmək, bilmirəm, hərəkətin, hər şey, baxışın, hər şey mədəniyyətdir. Elə ifaçılar var ki, tamaşaçılar bəlkə, ah, nə gözəl, çünki siz tanıdırsınız, məni bağışlayın, sizə aid deyil. Anlayıram. O qədər tərifləyirlər, belə səs, belə, nə bilim, dünən çıxan insan haqqında, dünən çıxan ifaçı haqqında bəzi belə şeylər yazırlar ki, mən deyir, böyük bir musiqiçiyəm, mən bir hər yerdə tanınmış, amma sizi tanımırlar hələ ki. Bəlkə müəyyən bir mühit, müəyyən bir çevrə tanıyır. Doğru. Sizin bir fikriniz var, çox xoşuma gəldi o fikir və səsləndirəcəm. Sənəti özlərində sevsinlər deyirsiniz. Dedim öncə də, bəli. Özlərini sənətdə yox. Sənətdə və səhnədə yox. Bunlar hamısı tək mənim fikirlərim deyil. Bunlar hamısı, bilirsiniz, həyat bu fikirlərə gec də səni gətirir. Jurnalistika bir qədər ucuzlaşıb. Mən görürəm ki, onlar doğru suallar vermirlər. Onlarla görüşmək mənim üçün maraqlı deyil. Söhbət eləmək maraqlı deyil. Sənin həm söhbətin kimdirsə, onu tanımalısan. Bir fikir var, bəlkə biraz loru səslənəcək bu fikir. Amma deyəcəm, yəni nənələrdən, babalardan gələn bir sözdür. Utanmasan oynamağa nə var ki? Bugün sanki hər havada oynayırlar. Hər havada oynayırlar, fərq etmir. Yəni hansı havadır? Oynaya bilir, ritmə düşür ya düşmür. Yəni oynayırlar və həyatda biz aktyorları səhnədə görmüşük oynasınlar. Bayaqlarda bu mövzuda balaca danışdıq, bir balaca. İnsanlar həyatda aktyor kimi, aktrisa kimi oynamağa başlayıblar. Və nəticədə nə olur? İnam itir. Bir az öncə dedim Bəli, mən bu barədə. İnam itir. Nə ifa edirsinizsə bilirsiniz, elə qəribə səhnələr olur, quruluşdan asılıdır da. Sən əsəri ifa edirsən və belə bir dəqiqələr olur ki, arxan tamaşaçılara, quruluşçu rejissor belə səhnə qurub. Aryanı, mahnını daha çox operadan demək istəyirəm də. Belə qurub ki, sən arxan dördüncü divar sayılan tamaşaçı salonundadır. Sənin arxa sümüklərin belə gərək, əzələlərin belə gərək ifa eləsin. Oynamalıdır. Onda sənə inanacaqlar. Üzünü görmürlər, ifanı eşidirlər, səsini eşidirlər. Amma sən obrazını kürəyinlə də ifa edə bilərsən. Anlata bildin fikrimi? Anlata bildiniz. Bax, bunlar çox, çox vacibdir. Hələ gəlin biz. Çox aktrisalıq eləmək, qaçmaq, fırlanmaq, bilmirəm, süni olaraq səni sevirəm. Sən o səni sevirəm sözünü və yaxud nifrət edirəm. Elə deməlisən ki, oradan da nifrət də olsun, sevgi də olsun, biganəlik də olsun. Və bəzən heç susmaq lazımdır. Elə gözlər özü deyəcək hamısını. Bəli, bəli. Güzgüdür, gözlər güzgüdür. Xuraman xanım, bayaqları özündən razı olmaqdan danışdınız. Bax, bu özündən razılıq nəyin göstəricisidir? Nədən yaranır? Kimdir o güvəni verən o insanlara ki, o öz güvənləri yüksəkdə olur? Nədir bunun səbəbi? Təvazikarsızlıq. Təvazikar insan yerini də bilər, qiymətini də bilər. Yəni, özünü aparmasını da biz onun tərəfdarıyıq ki, qoy bizi əgər bəyənirlərsə, kənardan tərifləsinlər. Yenə də deyirəm, siz heç bir zaman, heç yanda, gənclik yaşlarımızdan belə
eşitməzdiniz ki, mən hardansa qələbə ilə dönmüşəm. Özümüz bu barədə danışmaq. Öncə jurnalistlər yazardılar ki, Fidan xanım İtaliyadan birinci yerlə gəldi. İlk Azərbaycanlı ifaçısı idi. Yəni, tarixə bax, onunla girib sizin Fidan Qasımova. Bəs indiki müğənnilər bir dənə gedirlər, belə deyək, Rusiyanın hər hansı bir şəhərində, toyda oxuyurlar, gəlirlər ki, getdim konsert verdim. Yox, qastrolə getdim. Qastrol. Və bunu bütün saytları elan eləyirlər. Eləsinlər. Eləsinlər. Qoy, mənim adım, necə deyərlər, Xuraman Qasımova kimi bəlkə tarixə düşmüş artıq. Bilmirəm. Yəqin ki, yəqin ki. Onu zaman göstərəcək. Kimin adı qalacaq tarixdə, kimin adı unudulacaq. Klassik musiqini bugün Azərbaycan tamaşaçısı sizin istədiyiniz səviyyədə dinləyirmi ümumiyyətlə? Klassik musiqiyə dəyər verilirmi bugün? Biz klassik musiqini təmsil edən insanlar bu mövzu üzərində çox çalışırıq. Çox qorumaq istəyirik. Mən uzun zamandır ki, bizim Bakı Musiqi Akademiyasında solo oxuma kafedrası başındayım. Bəli, bəziləri deyə bilər ki, ora mənim yerim deyil, çoxdan mənim yerim deyil. Bəlkə mən başqa bir yerlərdə olmalıydım, başqa bir ölkədə olmalıydım. Bəziləri deyə bilər ki, gör neçə ildə oturub bir yerdə, başqası yoxdur mu? Bəli, başqası yoxdur. Açıq deyirəm sizə, başqası yoxdur. Mənim təcrübəm, Fidan xanım təcrübəsi bizə məsuliyyət daşıdır. Bilirsiniz ki, bu sənəti ucaldaq, bu sənəti davamçılarını tapaq və onları üzə çıxardaq. Bu asan iş deyil. Sizə asan görsənsə də, yox, heç asan görsənmir. Yəni, sizin sahənizdə heç asan deyil. Mən həqiqəti çartdırmaq istəyirəm. Çünki bunu artıq neçə illərdə yaşayıram və bilirəm. Valideynlərədir indi səsləndirdiyim sözlər. Gəlib valideynlər deyər ki, mənim evladımın çox gözəl səsi var, bilirsiniz, Xuraman xanım. Səhərdən axşamacan evdə ilə sizi kimi oxuyur. Deyirəm, nə gözəl, nə gözəl, indi baxarıq. Əslində, bu uşağın nəticədə nə duyğu qabiliyyəti var, doğrudan da nə əsəsi var. Siz valideynsiniz, təbii ki, siz evladınızı sevirsiniz. Amma nə dərəcədə bu bacarıqlıdır, vergiyə malikdir. Axı, bunu mütəxəssis qiymətləndirə bilər. Və əgər mən hər hansı bir ananın və yaxud hər hansı bir gəncə doğrunu demək istəyirəmsə, doğrunu çatdırmaq istəyirəm, deyirəm, bəlkə sizin qızınızdan, evladınızdan gözəl bir, nə bilim, dərzi çıxa bilər. Bu da böyük bir sənətdir. İndi gənc ifaçılarımızın dərziyə ehtiyacı var, məsələn. Bundan gözəl bir dərzi çıxa bilər və yaxud başqa sahədə çalışa bilər, özünü göstərə bilər. Əslində, sizin etdiyiniz tam doğru bir haldır. Çünki siz o adama pislik yox, yaxşılıq etmiş olursunuz. Mən ona məsləhət görürəm. Çünki hiss edirəm bunu. Onun qabiliyyəti... Mənim o yaşlarda olanda, 16-17 yaşında, mən imtihana, bilirsiniz, sakit, belə getmədiyimi qorxa-qorxa girdim. Mən çox mərd qızıydım. Qaca-qaca getdim, çıxdım səhnəyə, heç baxmadım, komissiyada 5-6 nəfər oturmuşdu, görkəmli sənətkarlarımız. Elə oxudum ki, sərbəst. Bəlkə o kinoda olan o rollarınızdan sonra o sərbəsti yaranmışdı sizdə? Yox, məndə uşaqlıqdan var. Uşaqlıqdan. 4-5 yaşında mən evdə səhnəciklərdə özüm üçün düzəldərdim bu kiçik bir səhnələr. O insanın içindən, Fidan xanım təmamilə fərqli idi. Məndən tamamən, o məsələn, əgər onda bu his, bu duyğu var idisə, o göstərməzdi. Xasiyyətcə biz çox fərqli idik. Elə indi də SSR xalq artisti, yəni çox gənc, 35 yaşında o artıq SSR xalq artisti idi. Bu nadir hallarda görünən bir şeydi, SSR-də. Yəni bilirsiniz, böyük bir ölkədə biz yaşayırdıq. Dünyanın ən böyük ölkəsində. Və nə səslər də var idi. O vaxtlar, yəni, nə səslər var idi və onları təəccübləndirmək, ön sıralara çıxmaq, inanın, hörmətli tamaşaçılar.
Nə dərəcədə bu çətin idi? Biz gəncliyimizi, belə mən indi çox xatırlamıram. O zaman gəncliyinizi yaşaya bilmədinizmi? Tam yox. Tam yox. Məktəbli yaşlarında kinoda çəkilirdim. Elə yenicə məktəbi qutarmışdım. Artıq məni gəl cüllüt deyə çağırardılar. Bəli. Gəl, səhə də gəlirsən. Səhə də gəlir. İcran gəlir, belə çağırardılar. Utanırdım məsələn. Baxmayaraq ki, şəhərimizi çox sevirəm. Hər bir güşəsi, içəri şəhəri, hər mərkəzi çox sevirəm. Yəni, gəzən, dolaşan yoldaşlarla çıxan zamanım idi. Amma o yaşlarından mən artıq bir qədər cəmiyyətdən kənarlaşırdım, utanırdım. İndi də utanıram. Amma baxın, artıq tanınırıq. Baxın, utanmaqdan danışdınız. Əslində, bugün hər kəsin yaralı bir yeridir. Bugün utanmaq hissi, o hiss sanki yoxa çıxıb. Belə, hər kəs rahatdır. Belə, nə gəldi danışırlar, nə istəyirlər deyirlər, necə istəyirlər elə də davranırlar. Qadınlarımız var ki, belə deyək də, bir video yayılmışdı sürücü ilə bağlı, yəqin ki, sosial şəbəkələrdə görmüşsünüz. Əl atıb kişilə dalaşa da bilər, saçın yola da bilər. O, Azərbaycan qadını deyir. Yəni. Yox, niyə utanç hissi? O tam Azərbaycan qadını deyir. Niyə utanç hissi yoxa çıxıb? Nə baş verib? Deyirlər, kişilər ovçudur. Onların xəyanət etməsi normaldırmı? Sevdikləri qadına belə. Təbii ki, yox. Bir də deyirlər ki, gözəl qadının bəxti olmur. Doğrudur sizcə? Bəli, doğrudur. Tam xoşbaxt ola bilməmişik həyatda. Mənə iftira atan insanları bugün də tanıyıram kimlərdir. Bilirəm ki, onlar mənə xəyanət eləyiblər. Yaş artır, amma sən o yaşı hiss etmirsənsə, deməli, sən cavansın. Bəli, bəli. Onsuz da hər şey bu dünyada qalır. Heç bilmirsən sonra, sən gedəndən sonra bu kimə qalacaq. Bugün utanmaq hissi, o hiss sanki yoxa çıxıb. Belə, hər kəs rahatdır. Belə, nə gəldi danışırlar, nə istəyirlər deyirlər, necə istəyirlər elə də davranırlar. Qadınlarımız var ki, belə deyək də, bir video yayılmışdı sürücü ilə bağlı, yəqin ki, sosial şəbəkələrdə görmüşsünüz. Əl atıb kişilə dalaşa da bilər, saçın yola da bilər. O, Azərbaycan qadını deyir. Yəni. Yox. Niyə utanç hissi? O tam Azərbaycan qadını deyir. Niyə utanç hissi yoxa çıxıb? Nə baş verib? Yenə tərbiyədən, savadsızlıqdan. Tərbiyə, mühit. İnsanlarımız, qadınlarımız da dəyişib, bəli. Mən bəzən qadınlarımızı tanımıram. Onların bizim həcərimiz olub, nigarımız olub, natıvanımız olub, İzzət Orucov olub, alimlərimiz olub. Bax, onları Ümnisə xanım olub. Müsəbəyəva. Baxın, yəni, adlar çəkirsiniz, əslində örnək olan insanlardır. Yəni, bəli. Gənclərə örnək olan insanlardır. Bəli. Baxın, harada yanlış etdik ki, gənclərə örnək ola bilmədik. Bizim həyatımızda da örnək olub, onları görmüşük. Şövkət Əlik Bərvanı səhnədə görmüşük. Siz nə zaman onları hər hansı bir cıncıqlı mıncıqlı, belə bir, nə bilim, hərəkətli... Və sevilirlər də, bugün də sevilirlər. Özləri yoxdur. Seviləcəklər də, tarixdədirlər artıq olar. Tarixdədirlər artıq. Bəs bugün düşünmürlərmi ki, nə ilə yadda qalacam? Düşünsünlər. Mən bu barədə gənc nəslə hər zaman məsləhətlərimi deyirəm. Xuraman xanım, Fidan xanım 2 il bundan əvvəl bir müsahibəsində deyib ki, sizi və özünü səhnədən tez uzaqlaşdırdılar. Özümüz getmədik. Və siz deyirsiniz ki, vokal sənəti mənim həyatımdır. Bəli, deyiləm, bugün də mən bunu deyə bilərəm. Baxın, getmək. Böyük bir cəsarətdir. Böyük bir cəsarətdir. Bəli, əslində cəsarətdir. Çünki səhnə mənim həyatımdır və biz... Yəqin ki, doğrudan da bizdə olan o qabiliyyət, bunu Tanrı bizə bəxş etmişdi.
uzun ömürlü olmalıydı səhnədə. Biz dərinə getmədik, hamı və indi də getmək istəmirəm, çünki bu barədə çox demişik, bizə qarşı çox böyük hassızlıqlar olub. Teatrdan yox oluruq, gözə görünməyən bir şey. Heç kəs mi bunu bilmir? Nə oldu bunlara? Heydər Əliyev təkrar hakimiyyətə dönəndə birdən-birə bu sualı verir. Və beləliklə, mən indi bu mövzunu açıqlamaq istəmirəm, amma Fidan xanıma qarşı, böyük bir sənətkara qarşı, mənə qarşı bəli, haqsızlıq olmuşdu. Xuraman xanım, bayaqları vurğuladınız ki, gəncliyimi yaşaya bilmədim. Ümumiyyətlə, necə yaşamaq lazımdır bu həyatı? Nəyə görə yaşamaq lazımdır? Nəyə görə? O baxır, sən məqsədin nədir? Məqsədinə görə. Nə istəyirsən sən bu həyatdan? Dolğun həyat sənin üçün nə deməkdir? Yenə də vurgulamaq istəyirəm ki, insanın biliyi olsa, o öz məqsədinə baxır, hansı peşənin sahibisən. Biliyin olsa, sən hər zaman qazanacaqsın. Xoşbəxt olacaqsın. Nədir xoşbəxtlik? Sevgi. İnsana yaxşılıq etmək, həyatı sevmək, insanları sevmək, yalan danışmamaq, səmimi olmaq. Bax, bu səmimiyyət insanlarda indi yoxdur. Yoxdur. Mən görmürəm yoxdur. Onu. Amma bəzən o indiki zamandan gedir. Səmimi insanlar da çox əziyyət çəkirlər indiki dövrdə. Bəzən insanın o səmimiyyətindən sui-istifadə edənlər olmurmu? Bəli, olur, olur. Belə deyək də, və yaxud da yaxşılıqlarından sui-istifadə edən yoxdurmu? Əlini uzadırsan, qolunu aparırlar. O qədər olub ki, elə bizim həyatımızdan nə qədər istərsiniz sizə nümunə deyə bilərəm, nə qədər istəyirsiniz. Sən eləmədiyin bir hərəkəti sənin üzünə deyir ki, sən mənə belə eləmişsən, adımı çəkir, məsələn, olur o qədər, bu verilişimiz bitməyə bilər, əgər mən sizə nə qədər istəyirsiniz gətirərəm öz həyatımla faktlar. Yenə də deyirəm və təkrar edəcəm də, Fidan xanım və mən həyatımızdan məmnunuq. Əgər biz ikinci dəfə də olsaydıq da, ikinci dəfə bu həyatı yaşamış olsaydıq, yenə də bu Allah bizə... Heç nəyi dəyişməzdiniz mi həyatınızda? Yox, necə varıq elə də olardıq. Ümumiyyətlə, yaşamınızda, şəxsi həyatınızda, istəklərinizdə nəsə dəyişmək istəməzdiniz mi? Nə bilim. Yaxşı, cavab verin. Bəlkə biraz. Bilirsiniz, gənclər bəzən öz aralarında bu sözləri çatdırıblar da eşitmişəm. Əgər onlar bu qədər gözəl idilərsə, bu qədər yüksək səviyyəli ifaçı idilərsə, niyə onlar xaricə dəvət olunmadılar, xarici teatrlarda çalışmadılar? Bax belə, siz bilin, biz Azərbaycanı çox sevirik. Hara getsək, aylarca işləsək, illərcə işləsək, bizim dönüş biletlərimiz hər zaman var idi. Yəni, vətən vətəndir. Acımız da vətəndir, sevgimiz də vətəndir, anamız da vətəndir. Hər şey vətəndir. Çünki bu torpaq nizamilər yaradıb, Füzulilər yaradıb, Xaqanilər yaradıb, Vaqiflər yaradıb, Üzeyir Hacıbəylini yaradıb. Baxın, Ulu Öndərdən danışdınız və Ulu Öndər Heydər Əliyevin bir fikrini xatırladım. Zəngin mədəniyyətimizin ən dəyərli inciləri var. Bu incilər çox deyil, çox olsa bu qədər qiymətli olmaz. Dəyər nədir? Elə o dedi sözlərdir. Niyə bəs bugün dəyərlər itib? Qoy insanlar fikirləşsinlər. Deyirsiniz ki, çox böyük zövqə malik olan bir xalqıq. Bugün də belə düşünürsünüz ki, çox böyük zövqə malikik və bugünkü... Qəhrəman xalqıq ilk növbədə də. Bəli, qəhrəman... Əgər biz çox şeylərə nail ola bilmişiksə, yenə də gec deyil. Bunu düşünmək lazımdır. Əgər nə isə itirmişik, 5 nəfər qalıbsa, o 5 nəfər də... çalışdığı sahədə öz inqilabını yarada bilər, doğrulda bilər yəni, bəli, dirçəldə bilər yenə də.
öz arxasıca apara bilərik. Özümüzə qayıda bilərik. Qayıda bilərik, təbii ki, çünki biz istedadlı xalqıq. Nə qədər bizi əzirlər, baxın, yenə də hardansa görürsünüz ki, bir fidanımız çıxır. Xuraman xan, mən verilişimin qonaqları, tanınmış insanlar, tanınmış deyəndə söhbət hörmət olunan insanlardan gedir. Hər kəs tanına bilər, amma necə tanınır, bayaqları danışdıq, o da önəmlidir. Sözünün dəyəri olan insanlardır. Hər kəsdə bir narahatçılıq var, bir qorxu var, bir peşmançılıq var. Sanki bizə xas olan o dəyərlərin itməsindən hər kəs narahatdır. Hər kəs narahatdır. Axı, bizim öz dəyərlərimiz var. Biz onları qorumağa bacarsaq, o sizdə olan hissiyyət varsa, onu göstərməlisiniz. Hansı hərəkətinizlə, hansı bacarığınızla onu göstərməlisiniz. Sözləmi, bilmirəm, mübarizələmi, biliyinizlə yəni göstərməlisiniz. Gizlətməyin, çəkinməyin. Bax, görürsünüz, gənclərimiz canını verir. Bəli. Gənc canları gedir bizim oğullarımız. Ona görə deyirəm ki, biz mərd xalqıq. Mən istəyirəm ki, tamamilə bu savaşı Azərbaycan qazansın. İnşallah. Və bu gün olacaq. Çünki haqq bizim tərəfimizdədir. Harada haqq var, Allah da göydə görür. Mən Allaha inanıram. Çünki həyatımda elə məqamlar olub ki, həyata inanaraq təkrar həyata dönmüşəm. Burama xanım, ailə nədir? Gənclərdən danışdıq, ailədən danışmaya bilmərik. Ailə nədir, necə olmalıdır? Bir yumruq kimi. Sizin bacınız oğlunun, Fidan xanımın oğlunun toyunda söylədiyiniz bir fikir var, çox xoşuma gəldi. Deyirsiniz ki... Haradan götürürsünüz? Hə, götürmüşük. Deyirsiniz ki, arzularınızdır gənclərə, deyirsiniz bir-birlərini sevsinlər, tamamlasınlar, güzəşdə getsinlər və xoşbəxt etsinlər. Bilirsiniz nə xoşuma gəldi? Demədiniz, xoşbəxt olsunlar, xoşbəxt bir-birlərini xoşbəxt etsinlər. Bizdə sanki hər kəs ailə qurum, mən xoşbəxt olum kimi bir fikir var. Heç kim qarşısındakını xoşbəxt etməyi düşünmür. Bəlkə elə bu sadaladıqlarınızın olmaması səbəbindən bugün boşanmalar artır. Əlbəttə, bunlar seviblər. Əgər birlikdədirlərsə, deməli, bunların bir-birinə hər hansı bir duyğu, sevgi duyğusu var. Artıq birləşdilər, birlikdədir. Bəli. Ondan sonra nə gəlir? Bir-birinə alışırlar. Ondan sonra saygı gəlməlidir, bir-birini anlamalıdırlar, saygı etməlidirlər. Və mən çalışıram hər zaman yanımda olan yaxınıma onu sevindirməyə. O sevinəndə siz də sevinirsiniz. Mən də sevinirəm. Xəyanət nədir bəs? Xəyanət, yəni, çox pis şeydir. Deyirlər, kişilər ovçudur. O zaman onların xəyanət etməsi normaldır mı? Sevdikləri qadına belə. Təbii ki, yox. Deməli, qorxaqdır. Əgər o sənə xəyanət etdi, o nədənsə qorxdu. Qorxaqdır. Biganəlikdən, biganə insan bəyənmərəm biganə. O xəyanət edə bilər, sevməz. Təsəvvür edirsiniz, biganə insan sevə bilərmi? O zaman o qadınlar nə addım atsınlar sizcə? Arxaya baxmasınlar. Yolları da getsinlər. Niyə belə adamın yanında olasan ki, o sənə xəyanət etmiş? Və yaxud bir biganəlik etmiş. Qadınlar belə bir möcüzədirlər ki, eləsi var doğrudan, eləsi var ki, o xəyanəti bağışlaya bilər. Bəlkə bununla, belə qadınlar da olur, bəlkə bununla düşünür ki, sevdiyi insanı doğru yola gətirə bilər yenə də. Amma o sənə bir dəfə xəyanət edibsə, ikinci dəfə də edəcək. O insan hər hansı bir işdə sənə xəyanət edibsə, ikinci dəfə də o xəyanət edəcək. Haradasa təkrar edəcək, inanın mənə. Həyat onu göstərib. Bir qadın nə istəyir? Diqqət, qayğı. Bəs bir bəy nə istəyir?
Özü bilər. Deyirlər, bəzi qonaqlarım deyir ki, qadınlar pul istəyir. Nə dərəcədə doğrudur qadınların pul istəyib? Yəni, doğrudamı bizim... O da yenə də baxır hansı qadın. Onsuz da hər şey bu dünyada qalır. Heç bilmirsən sonra, sən gedəndən sonra bu kimə qalacaq? Kifayət qədər varındırsa, olsun, bəli, gözəl qadınsan. Əslində, nə pul, nə qaş-daş, bilmirəm, nə səni gözəl, sənin təbiətin səni gözəl edir, sənin daxil aləmi səni gözəl edir məncə. Yenə də biliyin, mən biliyə, səmimiliyə. O zaman bir bəyə necə qadın lazımdır, ağıllı yoxsa gözəl? Mənəviyyəti zəngin olan məncə. Bax, bu qadınla heç yaşa da baxmaz, bu qadınla maraqlı olar. Mən məsələn kişi olsaydım, məni maraqlandırardı mənəviyyəti gözəl qadın. Çünki əgər sənin mənəvi aləmin zəngindirsə, sən onu hər zaman maraqlandıra bilərsin. Bax, burada Ulu Öndərin bir fikri yadıma düşdü. Deyir ki, bəli, deyir ki, Allah bunlara... Daha iyidir bizim Ulu Öndərimiz. Bəli, deyir Allah bunlara, yəni onun dediyi kimi deyirəm, bunlara sizi nəzərdə tutur Fidan xanımla. Həm gözəl səs verib, həm də gözəllik verib. Bir də deyirlər ki, gözəl qadının bəxti olmur. Doğrudur sizcə? Bəli, doğrudur. Doğrudur. İnsanlar hamısı ayrı-ayrıdır. Və bizə gənc yaşlarında pislik eləyən insanlar, gənc yaşlarında xaricə çıxmaq imkanını bağlamaq insanlar olub. Haqqımızda yalan, iftira atmışlardır. Və ola bilərdi ki, bəlkə mən həmən o Yunanistan müsabiqəsinə getməyə bilərdim. Bəli, və o qazancı, o mükafatı Azərbaycana, Yunanistandan. Baxın, biz savaşı, əgər bizim ölkəmiz indilərdə aparır qonşularımızla. Görün, haçandan biz onlara, Fidan xanımla mən, xarici ölkələrdə böyük mükafatlar qazanaraq, görün, kimlərlə savaşmışıq və ön sıralara getmişik. O mənə iftira atan insanları bugün də tanıyıram kimlərdir, siyahısını görmüşəm. Bugün də onlar var. Onlar qoyutansınlar mənim yanımda. Mən onların gözlərinə bax, sizə baxan kimi baxıram. Amma sizi nəzərdə tutmuram təbii ki. Bilirəm. Bilirəm ki, onlar mənə xəyanət eləyiblər. Tam xoşbaxt ola bilməmişik həyatda. Lakin ölkəmizi də... Tərk edib də buradan getməmişik, baxmayaraq ki, imkanlar olub. Yaşdan danışdınız. Bir sual verəcəm. Bilmirəm, necə qəbul eləyəcəksiniz bu sualı. Qocalıq nədir? Müdrüklik devri. Düşünürsünüz. Bəli. Hər kəsə şamil etmək. O qocalıq deyil ki, o müdrüklik. Əgər sən, bəli, yaşlanmışsan, təbii ki, bu, necə deyərlər, zamanın, bu hər bir insanın, yoludur, keçir o yolu, hər hansı bir insan bu yolu keçir. Gənc illərdə bəlkə də çox şey dərk etmirsən, amma bu bir həyat yoludur, lakin yaş artır. Amma sən o yaşı hiss etmirsənsə, deməli, sən cavansın. Bəli, bəli. Baxın, dediniz, hər kəs bu yolu keçir. Toy hər evdə olmaya bilər. Amma qapımızı döyən qonağımız var. Zamanı çatanda hər kəsin evində olacaq. Heç kim deməsin ki, mən dünyanı tutub qalacam. Ölüm nədir? Həyat. Yenə də yaşayacaqsan. Harada? Kimin üçün? Nə üçün? Əgər sən bu xalq üçün nəsə etməyə bacarmısansa, adını... Tarixə yazmısansa, deməli, ölməzsən. Əgər biz bunu etməyə bacarmışıq, deməli, bizi unutmayacaq. Verilişin çəkilişinə yaratdığı şəraitə görə Halikarnas Balıqçısı restoranına təşəkkür edirik.
Dalğalarda gizlənən ləzzət xəzinəsi. Halikarnas balıqçısı Xəzərin hüzur dolu dalğalarının sahilində özünə məxsus ləzzət macərasına sizi dəvət edir. Təzə balıq və müxtəlif növ dəniz məhsullarının ustalıqla hazırlandığı bu məkanda xoş anlar yaşayacağınız ziyafət sizi gözləyir. Kollektivimizin peşəkar xidməti və dəniz mənzərəsi ruhunuzu oxşayacaq. Kulinarlarımızın dadlı və keyfiyyətli məhsulları harmoniya eləyib, ənənəvi və modern ləzzətləri bir araya gətirdiyi təmlarımız sizi valeh eləyəcək. Halikarnas balıqçısı restoranı sadəcə bir yemək məkanı deyil, eyni zamanda unudulmaz anların yaşandığı doğma məkandır. Əgər siz də təbiətin və ləzzətin qüsursuz bərabərliyinə şahidlik eləmək istəyirsinizsə, Halikarnas balıqçısının qapıları üzünüzə hər zaman açıqdır. Halikarnas balıqçısı.